Bir Allah var, yaxşılıqdır gözümdə. O var olub hər bir kəsin özündə. Gəz Allahı sən yaxşılıq sözündə. Kasıbların pənahıdır yaxşılıq. Allahların Allahıdır yaxşılıq. Yaxşı olma yaxşılıqdan ötəri. Yaxşılıq et, qoy olmasın xəbəri. Əfk dünyada birə mindir səməri. Qızıl toxum dənəsidir yaxşılıq. Kimə versən dönəsidir yaxşılıq. Yaxşılığa qoyulmayıb tərəzi. Yaxşılığın yox dünyada əvəzi. Yaxşılıq et, sil könlündən qərəzi. Misqalla ölçülməyib yaxşılıq. Pisti ilə kişilməyib yaxşılıq. Ay acı dil, bir şirin qoy dilinə. Əl uzatdım, ver əlini əlimə. Bir kömək ol vətəninə, elinə. Əl atmaq yox, əl tutmaqdır yaxşılıq. Öz-özünü unutmaqdır yaxşılıq. Mən çoxundan çox yaxşılıq görmüşəm. Bəşrəddindən çox yaxşılıq görmüşəm. Yaxşılıqdan qızıl saray hörmüşəm. Qal baxdımın sarayında yaxşılıq, o tayında, bu tayında yaxşılıq.